Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları Ermənistan xüsusi xidmət orqanlarının Azərbaycanda planlaşdırdığı xüsusi əməliyyatı ifşa ediblər. Unikal xəbər verir ki, bu barədə Real Televiziyasının Mir Şahinin vaxtı verilişinə məlumat verilib. Qeyd edilir ki, Dövlət Təhlükəsizliyi Xidmətinin yüksək peşəkarlığı ifşa etdiyi Erməni xüsusi xidmətlərinin əməliyyatının mərkəzində az yaşlı, şərti adı Fidan kimi göstərilən Azərbaycanlı qız durub. Belə ki, Fidan öz vaxtını internet resurslarına keçirərkən təhlükəli tora düşüb. Ermənistanın revanşist qüvvələri, anti-Azərbaycan, anti-Türk qrupunun üzvləri ona toxlanırlar və Fidan Ermənistan xüsusi xidmət orqanlarının tərtib etdiyi ssenariyə uyğun olaraq revanşist qüvvələrin erməni faşistlərin əlində oyuncağa, hətta Nişçə Qarəginin təbliğatçısına çevrilib. Fidana radikal, nasist Haytarakan qrupunun aparıcı siması Arthur Martirosyan və onun tərəfdarı müxtəlif təyinatlı tapşırıqlar verib. Yeniyetmə qız aldığı ilk tapşırıq Qarəgin Nişçinin şəklini əlində tutaraq öz təsvirini çəkmək, özü də bunu Bakıda insanların daha çox olduğu ünvanlarda etmək olub.